Bugün Azərbaycanda qeyri-neft sektorunun inkişafı ilə bağlı olaraq möhtərəm cənab prezidentimiz tərəfindən müvafiq fərmanlar, sərəncamlar imzalanır, tədbirlər həyata keçirilir. Şübhəsiz ki, qeyri-neft sektoru içərisində ən vacib sahələrdən biri də kənd təsərrüfatıdır. Kənd təsərrüfatı ümumilikdə götürəndə ölkənin ərazisinin 55% kənd təsərrüfatına yararlı torpaqlardan ibarətdir. Əhalinin 47% kənd yerlərində yaşayır. Və kənd təsərrüfatının inkişafı üçün böyük potensial mövcuddur. Və şübhəsiz ki, kənd təsərrüfatının inkişafı onun kadr təminatından, elmi təminatının əhəmiyyətli dərəcədə asıldı. Bu isə Respublikada yeganə ali aqrar təhsil müəssisəsi olan Azərbaycan Dövlət Aqrar Universitetinin üzərinə böyük vəzifələr qoyur. Və bildiyiniz kimi son illərdə universitetimizin maddi-texniki bazasının əsaslı şəkildə yenidən qurulması, tədrisin, elmi tədqiqat işlərinin keyfiyyətinin yüksəldilməsi üçün çoxsaylı tədbirlər həyata keçirilibdir. Azərbaycanda bugün mən deyərdim ki, analog olmayan tələbə evi layihəsi Azərbaycan Dövlət Aqrar Universitetində dövlətimizin dəstəyi ilə həyata keçirilib, tikilib istifadəyə verilibdir. Artıq ikinci yataqxana yekunlaşmaq üzrədir. Bundan başqa Azərbaycan Dövlət Aqrar Universitetində bakalavriyat səviyyəsində 30 ixtisasdan 12 ixtisas kənd təsərrüfatı ixtisasları yalnız dövlət sifarişi əsasında qəbul aparılır həmin ixtisaslara. Yəni həmin ixtisaslarda təhsil alan tələbələr nəinki təhsil haqları ödəyirlər, eyni zamanda onlar dövlətdən təqaüd alırlar və bundan başqa müəyyən həddə bal toplayan tələbələr eyni zamanda Kənd Təsərrüfatı Nazirliyinin dəstəyi universitetimizin büdcədən kənar vəsait hesabına əlavə təqaüdlərlə təmin olunurlar. Bugün Azərbaycan Dövlət Aqrar Universitetində qarşısına duran əsas vəzifə istehsalatla tədrisin əlaqələndirilməsi, başqa sözlə, tədrisdə tətbiq olunan texnologiyaların, istehsalatda tətbiq olunan texnologiyalardan geri qalmamasıdır. Bu isə universitetdə maddi-texniki bazanın möhkəmləndirilməsi ilə yanaşı, Respublikanın aparıcı agrobiznes şirkətləri ilə əlaqələrin qurulmasından asılı, ona görə də universitet rəhbərliyi rektorumuzun şəxsi tapşırığı əsasında Respublikamızın aparıcı agrobiznes şirkətləri ilə əlaqələr qurulur. Buna misal olaraq Gilan Holding, Grant Motors və digər şirkətləri göstərmək olar. Yəni, universitetin məhsulu, universitet bir müəssisədir, məhsulu onun tələbəsidir. Bu tələbə əmək bazarına daxil olur və əmək bazarında ona tələbat yaranırsa, deməli, universitetin verdiyi təhsil keyfiyyətlidir. Artıq bu istiqamətdə, yəni deyirəm, işlər genişləndirilir. Bundan başqa, universitetimizdə mühəndis kadrların hazırlanması istiqamətində də daha bir addım atıldı. Rektorumuzun göstərişinə əsasən universitetimizdə mühəndislik ixtisası üzrə təhsil alan tələbələr üçün sürücülük kursları təşkil olundu və Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Texniki Nəzarət Şöbəsi tərəfindən həmin ixtisasda deməli, həmin kurslarda iştirak edən tələbələr üçün imtahanlar təşkil olundu, onlar sürücülük vəsiqələrlə təmin olundu. Və 58 tələbəmiz sürücülük vəsiqəsi aldı. Yəni, bu bir dəfəli proses deyil, davamlı prosesdir. Növbəti semestrlər ərzində də həmin kursların təşkili nəzərdə durur. Və həmin tələbələr artıq Respublikamızda həyata keçirilən taxıl biçini kampaniyalarına qoşulublar. Dünən bir qrup tələbəmiz Samux rayonu təsərrüfatlarına göndərildi və növbəti günlər üçün deyək ki, növbəti həftələr üçün texnoloji mərhələlərə, proseslərə uyğun olaraq müvafiq qruplar, könüllü qruplar formalaşdırılıb, Respublikanın təsərrüfatlarına göndərilib. Bugün Aqrar Universitetdə maddi-texniki bazanın möhkəmləndirilməsi çərçivəsində quşçuluq tədris mərkəzinin, bildirçin yetişdirmə mərkəzinin, balıqçılıq mərkəzinin, istixanaların, arıçılıq mərkəzinin və hazırda tikilməkdə olan süni mayalama mərkəzini və digər infrastrukturları göstərmək olar. Bundan başqa, ən müasir avadanlıqlarla təchiz olunmuş torpaşınmasını və agrokimya laboratoriyasının istifadəyə verilməsində göstərmək olar ki, burada da tədris, elmi tədqiqat işləri ilə yanaşı Respublikamızda, xüsusilə regionda fəaliyyət göstərən fermerlərimiz üçün böyük imkanlar var. Həmin laboratoriya müraciət etməklə öz ehtiyaclarını ödəmiş olurlar. Laboratoriyalar, ümumiyyətlə, yeni istifadəyə verilmiş avadanlıqlar, laboratoriyaların səmərəli istifadə edilməsi məqsədi ilə də rektorumuz tərəfindən müəyyən addımlar atılır.
məsələn, deyək ki, İğdır Universitetinə bir qrup tələbə və müəllim göndərildi ki, hansı ki onlar mövcud olan torpaqşünaslı agrokimya laboratoriyasının istifadə edilməsini öyrəndilər və növbəti mərhələdə isə Kənd Təsərrüfatının Nazirliyi yanında Dövlət Fitosanitar Nəzarəti Xidmətinə göndərildi. Artıq həmin tələbələr, müəllimlər həmin laboratoriyadan geniş istifadə edə bilirlər. Bununla başqa, universitetdə tədrisin keyfiyyətinin yüksəldilməsi mübadilə proqramlarının da sürətləndirilməsini tələb edir. Bugün Azərbaycan Dövlət Aqrar Universitetinin dünyanın 50-yə yaxın ölkəsi ilə universitet dünyanın deyək ki 50 universiteti ilə əməkdaşlıq əlaqələri mövcuddur və həmin əməkdaşlıq çərçivəsində də tələbə və müəllimlərin mübadiləsi həyata keçirilir və mübadilə proqramlarında iştirak edən tələbələrimiz də geri qayıtdıqdan sonra deyək universitetimizə, ölkəmizin kənd təsərrüfatına öz faydalarını verməkdədirlər. Bir misal da qeyd etmək istəyirəm ki, hazırda universitetimizin bir doktorandı, eyni zamanda bitkisili və bitki mühafizəsi kafedrasının əməkdaşı ABŞ-ın İllinois Universitetində bitki mühafizəsi üzrə tədqiqat aparır. Birinci mərhələ tədqiqatını başa vurdu ötən il, 4 ay müddətində artıq ikinci mərhələdə deməli, tədqiqat aparmaqdadır. Noyabr ayında onun təcrübəsi yekunlaşır. Burada məqsəd Azərbaycan Dövlət Aqrar Universitetində müasir avadanlıqlarla təchiz olmuş bitki klinikasının fəaliyyətinin canlandırılması və bütövlükdə bitki mühafizəsi sahəsində kadr hazırlığının təkmilləşdirilməsidir. Bu istiqamətdə şirkətlərin də bizə köməkliləri var. Deyək ki, ümumiyyətlə bu şirkətlərin, agrobiznes şirkətlərinin sosial məsuliyyətinin artırılması məsələsi də günün aktual problemlərindən biridir. Yəni bu dünya praktikasında belədir ki, iri agrobiznes şirkətləri universitetlərə yardım eləyirlər. Yəni onların kadr hazırlığında, elmi tədqiqat işlərində və eyni zamanda onlar həmin deyə işlərdən faydalanır bilirlər. Yəni yetişdirilən kadrlar eyni zamanda onların deyək özlərində də həmin şirkətlərdə də çalışma imkanları yaranır. Bu qəbildən olan şirkətlərə misal olaraq Grant Motors, Gilan Holdingi göstərmək olar. Ümumiyyətlə qeyd etmək lazımdır ki, təhsillə iqtisadiyyatın inkişafı arasında bir əlaqə var. İqtisadiyyat inkişaf eləyirsə, müvafiq ixtisasları olan tələbat artır və tələbələrin də həmin sahəyə olan maraq artır. Çünki bu, özünün əmək haqqının səviyyəsində göstərir. Haqlı olaraq vurğuladınız ki, müstəqilliyin ilk illərində iqtisadiyyatda baş verən durğunluq eyni zamanda aqrar təhsilə də özünün təsirini göstərmişdir. Amma bu günlərim ölkənin kənd təsərrüfatının inkişafı, dövlət qayğısı, o cümlədən vergilərdən azad olunma, subsidiyaların verilməsi, bu qayğının nəticəsində iri agrobiznes şirkətlərinin yaranması müvafiq kadrlar olan tələbatı da artırmış olur. Yəni, bizim iri agrobiznes şirkətlərinin ümumiyyətlə kənd təsərrüfatı sahəsində fəaliyyət göstərən sahibkarlarla görüşlərimizdən də aydın olur ki, tələbat artır. Çünki istehsal sahəsi yaranırsa, istər-istəməz kadrlara da olan tələbat artır. Və bəli, bu günlərim Azərbaycan Dövlət Aqrar Universitetində kənd təsərrüfatı ixtisaslarına maraq artır. Bu bizim qəbul planlarımızda da, o yerinə yetirilmə səviyyəsində də onu gördük. Məsələn, deyək ki, 2017-2018-ci tədris il üçün 1320 qəbul yeri, bakalavriya səviyyəsinin 1320 qəbul yeri planlaşdırılıbdır ki, onun da əsas hissəsini deyək, dövlət sifarişli, o cümlədən yalnız dövlət sifarişli ixtisaslar təşkil edir. Və bugün Azərbaycan Dövlət Aqrar Universitetinə gənclərin marağı bu iqtisadiyyatda baş verən proseslərlə yanaşı eyni zamanda universitetdə yaradılan təhsil mühiti də öz təsirini göstərir. Mən qeyd etdiyim tələbələr evi layihəsi və digər infrastrukturlar bugün Azərbaycan Dövlət Aqrar Universitetində tam, deyək ki, rahat bir şəraitdə, tam bir normal bir mühitdə təhsil almağa imkan verir. Valideynlərlə əlaqələr genişlənir. Məsələn, deyək, ötən semestrdə rektorumuz bütün fakültələrdə təhsil alan tələbələrin valideynlərini dəvət elədi və onlarla görüşlər keçirildi. Həmin görüşlərdə onların universitetdən gözlədikləri nədən ibarətdir, faktiki rastlaşdıqları mühit nədən ibarətdir,
yəni universitet hansı istiqamətdə işlər görməlidir? Bu məsələlər soruşuldu. Bundan başqa bugün Azərbaycan Dövlət Aqrar Universitetində bir tələbiyə yönəlik bir siyasət aparılır. Yəni tələbənin məmnunluğunun təmin edilməsinə bağlı lazımı tədbirlər həyata keçirilir. Bu da ilk növbədə tələbənin ehtiyacları nədir, tələbatı nədir, gözlədikləri nədir və onun həyata keçirilməsi üçün hansı məsələlər yerinə yetirilməlidir. Bu məqsədlə rektorumuzun tapşırığı ilə biz hər semestr tələbə məmnuniyyət sorğusu keçiririk onlayn formada. Tələbələr arasında deməli tələbə məmnuniyyət sorğusu keçirilir. Həmin sorğuda rektorun fəaliyyətindən tutmuş, deyək ki, o aşağı səviyyələrdə olan məsələləri əhatə edən suallar verilir. Məsələn, deyək ki, rektorun fəaliyyətindən razısınızmı? İmtihanların, ümumiyyətlə tələbələrin biliyini qiymətləndirmə səviyyəsi necədir? Bufetlərdə təklif olunan yeməklər, tutorların fəaliyyəti və yaxud da deyək ki, sizin üçün ən yaxşı müəllim kimdir? Yəni, bu kimi suallar verilir və həmin sualları tələbələr anonim şəkildə cavablandırır və o hər il, deməli, elmi şurada geniş müzakirə olunaraq, tələbələrin, müəllimlərin iştirakı ilə müzakirə olunaraq müvafiq qərarlar verilir. Yəni, bu istiqamətdə də yəni işlər görülür. Elmi-pedagoji kadrların yenilənməsi, yeni tədris metodikasını mənimsəyən insanların işə dəvət edilməsi əsas vəzifə kimi qarşımızda durur və bu istiqamətdə xeyli işlər görülmüşdür. Belə ki, xüsusilə gənclərin işə qəbulu zamanı onların müvafiq deyək, bilik göstəricilərinin nəzər alınması, deyək ki, xüsusilə xarici dilləri bilməsi, iş təcrübəsi, kompüter texnologiyalarla tanışlıq kimi məsələlər nəzərə alınır. Bütövlükdə isə bu xarici dillərin mənimsəyən elmi-pedagoji kadrların işə cəlb olunmasına xüsusi diqqət yetirilir. Bu, ondan irəli gəlir ki, bugün informasiya texnologiyalarının geniş vüsət aldığı, inkişaf etdiyi bir dövrdə yeni təlim metodlarının öyrənilməsi şübhəsiz ki, bu xarici dillərdən asılıdır. Bəli. Yəni, burada müəllimin yaxşı faktorunu biz əsas tutmamalıyıq. Müəllim öz üzərində işləməlidir. Yəni, müəllim yeniliyi tələbiyə təqdim etməlidir. Təqdim etmək üçün də o yenilikləri öyrənməlidir. Şübhəsiz ki, texnologiyalar hər an dəyişir. Və bunu izləmək lazımdır. İzləmək üçün isə bugünlərin bizim əlimizdə internet var, informasiya texnologiyaları var. Eyni zamanda bugün Azərbaycanda müasir şirkətlər var ki, həmin şirkətlərdə müasir texnologiyalar tətbiq olunur. Bayaq mən qeyd elədiyim kimi, tədrisdə tətbiq olunan, təklif olunan texnologiyalar istehsalatdan qalmamalıdır. Və bu baxımdan rektorumuzun qarşı qoyduğu məsələlərdən biri də, məsələn, deyək ki, müəllimlərin məzuniyyət qrafikinin kənd təsərrüfatında texnoloji proseslərə uyğunlaşdırılması məsələsidir. Deyək ki, müəllimlər bugün məzuniyyətdədirlər, amma növbəti tədris ilindən bu nizamlanacaqdır. Xüsusilə əkin-biçin dövrü, deyək ki, müəyyən texnoloji proseslərinin yerinə yetirilməsi dövründə müəllimlər o qrafika uyğun olaraq məzuniyyətə göndərilirlər və yaxud da işdə olurlar. Bu da vacib məsələlərdən biridir və bu, eyni zamanda deyək ki, istehsalat təcrübəsində, təcrübələrində, təşkilində nəzərə alınmalı olan məsələlərdən biridir. Yeni tədris standartlarına görə artıq 8-ci semestr bütövlükdə təcrübə semestri kimi qəbul olunubdur. Yəni, bütün tələbələr, buraxılış kurs tələbələri, axırıncı semestri, deməli, bütövlükdə təsərrüfatlarda keçirməli olacaqlar. Yəni, bax, bu da əsas məsələlərdən biridir. Bundan başqa, gənc kadrların işə cəlb olunmasından bağlı büdcədən kənar vəsait hesabına onlara əlavə əmək haqqı verilir. Amma bu əmək haqqlarının özlərində diferensiallaşdırılmasına ehtiyac var. Artıq bu istiqamətdə də müəyyən işlər aparılır. Yəni, hər kəsin verdiyi töhfəyə uyğun olaraq əmək haqqı alması bu çox vacib məsələlərdən biridir. Yəni, bu proses davamlı olaraq həyata keçir. Bundan başqa elmi dərəcəsi olan müəllimlərində,
xüsusi çəkisinin artırılması da vacib məsələlərdən biridir. Çünki elmi pedagoji kadrların səviyyəsini əks etdirən göstəricilərdən də biri budur. Mən misal üçün deyərdim ki, iyun ayı ərzində 6 əməkdaşımız fəlsəfə doktor elmi dərəcəsinə layiq görmüş. Yəni bu bir ay ərzində universitetdən deyək ki, fəlsəfə doktoru elmi dərəcəsi almış əməkdaşlarımızın sayıdır. Bundan başqa ixtisaslaşmış elmi şuralarda fəaliyyət göstərir və həmin şuralarda da deyək, doktorantura, disertantura səviyyəsində oxuyub disertasiya müdafiə edən əməkdaşlarımızın da sayı artır. Ümumiyyətlə, infrastruktur bu bir neçə istiqamətdə bölə bilərik. Sosial infrastruktur, elmi, bir də tədris infrastrukturundan bağlı. İndi Azərbaycan Dövlət Aqrar Universitetinin ilk növbədə informasiya texnologiyalarının təminatı məsələsini vurğulamaq istərdim ki, kompüter tələbə nisbətinə görə Respublikamızda ən yüksək göstəriciyə malik olan universitetdir. Yəni, deyək, 1000-dən çox kompüter 5000 tələbəyə qarşı, əgər nəzərə alsaq ki, bu tələbələr 2 növbədə oxuyur, onda orta hesabına 2.5 tələbəyə bir kompüter düşür. Bütün fakültələr informasiya texnologiyalarla, internetlə təmin olunubdur. Proyektorlarla, kompüterlərlə, yəni bizim elə bir mühazirə auditoriyamız demək olar ki, siz tapa bilməsiniz ki, orada proyektorla təchiz olunmasın. Və bununla yanaşı bu aqrar təhsilin xüsusiyyəti oldu ki, tədrisin müəyyən hissəsi praktika ilə bağlı olmalıdır və bu illərim Elmi Şuramızın qərarına əsasən tədris saatlarının strukturunda auditoriya və praktiki dərslərin xüsusi çəkisində dəyişiklik edildi. Belə ki, mühazirə saatlarının xüsusi çəkisi azaldıldı, praktiki dərslərin xüsusi çəkisi təqribən 60% yüksəldildi. Çünki bu günlərim o praktiki dərsləri keçmək üçün infrastruktur var, yəni deyək, istixanalar var, maşın traktor parkı var, laboratoriyalar var və digər təsisatlar var. Qeyd etdiyimiz kimi, 2016-cı ilin fevralın 17-sində möhtərəm cənab prezidentimiz Azərbaycan Dövlət Aqrar Universitetinin tələbə yataqxanasının açılışında iştirak elədi. 520 yerlik yüksək standartlara cavab verən bir tələbə yataqxanasıdır. Hətta mən deyərdim ki, bizim xaricdən gələn qonaqlarımız onu otelə bənzədirlər, çox yüksək səviyyədə olduğuna görə. Və eyni zamanda ikinci yataqxana yekunlaşıbdır demək olar ki, yəni qısa müddət ərzində onun istifadə verilməsi nəzərdə tutulubdur. Bu, eyni zamanda bizim mübadilə proqramlarında iştirakımıza da əlverişli zəmin yaradır. Çünki müəllim-tələbə mübadiləsi eyni zamanda qarşı tərəf üçün müvafiq şəraitin yaradılmasını tələb edir. Və orada da şübhəsiz ki, Respublikamızın müxtəlif bölgələrindən olan tələbələr var. Yəni, biz müşahidə edirik ki, tələbə evi istifadəyə veriləndən sonra uzaq bölgələrdən olan tələbələrin universitetə marağı artır. Çünki müvafiq təsisatlar var tələbələrin rahat şəraiti üçün. Şübhəsiz ki, bu tələbələrin sayı ilə yanaşı onların regional quruluşuna da öz təsirini göstərəcəkdir. Yəni, uzaq regionlarda olan tələbələrimizin sayı daha çox artmalı. Çünki biz Respublikada yeganə ali aqrar təhsil müəssisəsiyik. Bizim borcumuz bütün bölgələri aqrar kadrlarla təmin etməkdir.